Səliyyəddin. Sonuncu dəfə görüşdüyü şəxs buradadır. Neçə ay idi ki, sən işləyirdin? Oktyabrın 15-ini. Necə oldu ki, Səliyyəddinlə dost olduq? Biz bir yerdə işləyirdik. İşlədiyimiz yer bir idi. Axı, deyir, orada işləmirmiş. Gəlib bizə işlərimizdə kömək eləyirdi. Necə bir insan idi Səliyyəddin? Yəni, özünə nəsə edə biləcək bir. Xeyr, elə bir insan deyil. Səliyyəddin harada ola bilər? Bilmirəm. Allah bilər harada. Bu adam evinə qayıdırdı. Sən niyə istəyirdin ki, Səliyyəddin sənin yanında qalsın? Maşınsız idi, piyada idi. Neçə dəqiqə sənin yanında qaldı? Təxmini 8-10 dəqiqə arası mənim yanımda söhbət elədi. 8-10 dəqiqə? Bəli. Saat neçə idi dedin? Saata baxmamışam, dəqiq yadımda 4, saat 11 olardı. 8-10 dəqiqədən nə danışdınız? Gəldi, salamlaşdıq, dedim ki, necə olub, nəyə görə səni polis saxladı? Dedi, içkili olduğuma görə. Dedim, içkilisən, dedi, bəli. Dedim, içkilisən, maşını sürməzdin, sükan arxasında oturmazdın, bilərsən. Və hadisə edilmişək, dedim, bir səhv də olar, nə olar ki? Adi bir hal kimi qarşıladıq. Aha. Adi bir hal kimi, sonra da yazığın gəldi ki, gecdi, gecədi, getmə. Bəli, gəlmişdi, sigaret vermişdi, dedi ki, mən gedirim, dedim, getmə. Bayır axşamdı, gecdi, hava soğuqdu. Yaxşı. Qal, səhər gedərsən. Yaxşı, sonra nə yaxşı ki, sən zəng elədin 10 dəqiqə sonra? Mənə demişdi ki, mən gedəcəm, maşın həmin saxladığı ərazidə yerdə qalsa, mən maşını da özümlə aparacam. Aha. Bəli. Sən də ona görə zəng elədin ki, maşını apardın yoxsa yox? Bəli, mən soruşurdum ki, maşını apardın, yoxsa aparmamısan, çatmışsan maşına. Aha, danışma, o da dedi ki, çatmışam maşının yanına. Xeyr, dedi, körpünün üstündən gedirəm. Körpünün üstündə, və sonra nə baş verdi? Dedi, mən körpünün üstündən gedirəm. Aha, gedir. Körpüyə kimi danışdıq, danışa-danışa dedi ki, bəs qabaqda mən işıqdı, maşındı, dəqiq başa düşmədim nədi. Belə bir şey görürəm. Aha. Dedi, gözdə mən işıq görəm, maşın görəm, belə bir söz dedi mənə. Yəni, sən nə demək istəyirsən? Deyirsən, onu maşın vurub. Dedim, nə maşındı, nə işıqdı o, nədir bu? Mən belə araşdırırdım, belə soruşurdum, o momentdə səs kəsildi. Səs kəsildi, yaxşı. Mən buna zəng elədim ki, 3 dəfə. Zəng gedir, telefonu açmır. Bu minvanla zəng elədim ki, bəlkə də telefonu itirib, axtarırsa, mən zəng elim, səsində telefonu tapsın. Buna görə mən 2-3 dəfə dalbadal zəng elədim, açmadı. Aha. Ondan sonra telefonu qoydum yerə, çıxdım çölə. Dedim, bəlkə telefonu itirib, ola bilsin, qaydar mənim yanıma. Əlimə fanar aldım, getdim, qapının ağzından fanar saldım. Görüm, gələn var, mənim yanıma gələr, gördüm, yoxdur. Ondan sonra təzdən qayıtdım, girdim içəri. İçəri girəndən sonra, yoldaşı tərəfindən, oğlu tərəfindən, telefondan mənə zəh gəldi. Ki, Səliyyəddin kişi gəlməyib. O telefonu sən tapanda, o telefonu o boyda yerdən düşübsə ora. Onun üstündə bir tozdan, mozdan bir şey vardı orada. Onu mən deyə bilmərəm, onu əllə qoyublar, göydən atıblar, yerdən çıxırdı. Sən ayağında patinka olub qadasın. Xeyr. Bəs nə olub sən, orada bir ləpir olub, baxıb, məsəl üçün, orada belə tək ləpir olub, bizə tək ləpir. Deməli, əylib belə qoyanda, bu ayağını qoyub, telefonu ora qoyubdu, orada da götürüb. Patinkan olur, belə çəkmən. Sapoq çəkməsi olar. Hədə. Həmən günü belə ayaqqabıdaydın? Xeyr. Çəkmədəydin də, düzdür. Bəli. Yıxılsa, o suda bata bilər? Suyun qırağına düşər, əzilər, ondan da suyun içində düşə bilər. Hədə, suyun içində düşəndə su onu apara bilər, o suyun yanında sən olmuşsan? Bəli, apara bilər. Sən başqa yerdə işləyirdin və razıydın o iş yerindən. Nə oldu ki, Səliyyəddinin yoxa çıxmasına dözə bilmədinmi geri qayıtdın? İşdən də əlimi soydu. Bu hadisə mənim başıma gələndən sonra işdən əlim soydu, işləmək istəmədim. Daha doğrusu budur. O körpünün üstündə bir cinayətkar, bir nə bilim, içki düşkünü, nəsə də, yəni, ola bilərdimi ki, yəni, olur da bəzən küçələrdə, qaranlıq bir yerdir, kamerası yoxdur, radarı yoxdur, işığı yoxdur, hər şey ola bilər. Mənim günahım xeyir yoxdur, mən özümə arxayınam, özüm-özümü tanıyam, özüm-özümü görürəm. Mən sənin sakitliyinə heyranam.